Kanala abone olmağı ve bildirişler açmağı unutma. Hayda, təkər yoxdur, təkər yoxdur. Mən gəlirəm. Gəl. Hayda, Rako. Of, sof. Rako kimdir? Rako bizim izləyicilərdən biridir. Daha doğrusu mənim izləyicilərdən. Babaşgilin kanalı yoxdur. Babaşgilin. Yəni mən Babaşgiləm, şey? Sən Babaşgilsən, hə? Mənim adım Babaşgil, salam. Salam, Babaşgilin kanalıdır. Babaş vurma. Ay, sağ ol, bir-birerle vuruşmak kararını geldiler. Ha, benim patlatma, buradayım. İstirgin ta, ha. Aa, Şahin olsun. Gözde, amık. Sana. Amık, vurma, vurma. Eeeh, bir şey gidiyorum. Babaş, ben Nuban, beni vurma, Nuban ben, bilmiyorum oynamak. Ha, sen, buyur, bağışla. Amık, ben bir tane vurma da, ne olur? Bir dakika vurma bana. Trijinta, sen vurma sanki. Bir dakika, tanka patlatma olmuyor. Vurma da ben bir dakika, vurma beni. Bir dakika vurma. Tanka patlatma olmuyormuş. Onu öğrendi, yapıyor. Ama beni vurma bile. Rako, bahalı maşınla gelirdi. Öl bile. Ay Gözde. Şahin, asılsan, haradasan? Amık, benim achievement'im var. Solunda. Amık, achievement var. Şahin'i öldürmeliyim, bile. Beni öldürdüm. Duymadı, öldürürüm Şahin'i ben. Ben de böyle bir açıcım var. Babaş, seninle müttefik olmağa gelmişsin, beni partladısan. Öldürmeliyim. Ay, nişan benim 5'te 2 dakika sağ kalım da mı? Rako'ya bak, sen ölmelidir ey. İzleyicilerle oynayan da ben, kimdi bu? Menem. Gel min. Menem. Tanka min. Gözde. Ben de gelirim. Ya bu niye miyim de? Gözde çıkmış lan Gözde. Ay bile. Rako. Neyse siz orada devam edin. Ay misiye girmiyor, ne oldu? Okey. Şahin babaş, bir tane düş. Bir tane düş. Ala kaldım burada. Babaş sen, kaldım burada. Sen düştün. Gördün drift'i, binanın üstüne. Gördüm böyle. Drift değil hoca, parkurdu. Parkur herhalde. O işe driftlikten keçip. Bu tane adam bu. Görürsen gaganızı getirdi seni. Aaa! Brat yarışma değil. Bula, biz ne vardık ki? Brat, siz var bula. İki de maşın sürenmir burada. Brat, maşını pis yerde sakladın da bak, ona göre oldu bula. Steal the prison bus shadow. Ay bula! Gözde uçmuştum. Brat, oradan piyada gel hele. Oy. Elena kurtarsın. Neyliyim bunun? Düş. Brat var, neyliyisiz orada? Maşını pis sakladın. Prosta polisin Zentorno maşında gelmeyini dözemediler. Sür. Sizde kaldı dalaşmak ancak. Niye? Ayda. Brat ölmüyor. Teşem burada, öldürürler beni Teşem. Öldü, babaş öldü. Aslında sonra ki ölme. Oyun baga düşmüyor da Murat, biz içeri girmeliyik. Baga düştü, o bir saniye, birinci hiç bir işaret göstermiş, sonra risk deyir ki polisler bizi bulur. Kalk yukarı amık. Murat, burada tekem Murat. Sen de rahat olma, yukarıca kalk. Kalkırım. Canım azdı, peçeneyim de yoktu. Yine kalkın, bir tane de kalkın yukarı. Haa, bir tane de kalk. Ha, varmış peçeneğim var. Burası da başka yerin gollerinde. Aşağıda belki bir adam oldu. Dikkatli ol biraz. Allah yukarı kalkarım ben. Allah şu çoktan da oynamıram diye pritel de vuramıram ya. Pritel'liye de biliyorum. Korun beni götürdüm. Götürdün, gel çık. Aha bu. Orada var ya şu. Bilmiyorum. Gözüme ben geldim. Koyma sen yanına gel. Ben düştüm aşağıda, sen yanına gel.
Yo, sen düz yere gelsen diyesem. Ha, sen düz yere gelsen. Onda gözle yarım çıkabilir ama çıktım. Konteyner yanı. Aa, bir dakika. Bir dakika. Kaçma ya Zentonu'ya. Ben düz gelmiştim. Konteyner. Şey aşağı. Konteyner. Burada buradan turlandım buradan. Ay bile çok boş bir. Murat. Gatmalı gel. Hertede görsen. Maşın ne maşın gördünse götür prosta. Gel alınca başa düştüm səhv yerə getdik yenə. Gözləyirəm ha. Amma çıxıb deyirəm yenə. Aa bot adamlar oy bilə oy bilə oy bilə oy bilə oy bilə gözləmə mənim. Öldü Şahin. Sür amma o sür. Topları itirdi. Hardadlar. Mən də birini öldürdüm. Ayda ölmən. Ayda! Mən də öldüm deyəsən. Ölməyim Murat var. Yüzücə qutarıq. Murat soxum. Öldüm. Tak, indi niyə öldünüz? Şahin öldü çünki mən loxam, mən yanında olamadım. Peycap uşaqlar, peycap düyməsini vurun. Ala gəl bu balaca maşında gedək. Bəlkə əsəbləşirlər yekə maşını polisdə. Sizə hədiyyə gətirəcəm. Şeydir, Mark, mən indi maşınla girəcəm onlara. Okey. Uşaqlar, ehtiyatlı olun Murat. Uşaqlar, ehtiyatlı olun. Q düyməsindən vurun, gizlənin, nə bilim. Sən elə hardan bildin, belə şey də var imiş. Tutmadım. Baba sən qoyduğun maşını. Məndə avtomat var. Mən avtomat tapmışam. Ha, tapdım. Vso. Oha! Yes! Vso, maşını da tapdıq biz. Baba mən maşındayım, Ejə. Oha! Tamam, biz üçə gəldik dalınızı da, deyəsən. Bir də hesabı şardaydı ki. Maşında! Ne yapacağım? Sen niye kaçtın mı demişsin? Gel götür beni. Bir şey soruşum. Baba şölende niye orada şey? Komandan zan getmir. Gidip takıyor nasılsın? Gel. Bizde herhalde bir zan kaldı. Kıcanlı. Ha bizde Adil nedi o? Ay. Adil kıcanlı. Bırak o bana burada. Ha bu sende silah yoktu. Artık ölme şansınız yoktu. Sen bu maşınla yaxşı seçdiyin maşını boyda. Maşın dəyişir, maşın dəyişir. Maşın dəyişməyə vaxt yoxdur. Təkarı patlayır. A bu nədir? Mən vuracam onları, sən sür. Şey yox, yoxa çıxdı. Aha vuracam, öldürdüm. Murat. Ödüzdür. Yox, bir dəfən də ölsəz ödüzdür. Yox. Yox, yoxa çıxdı. Ardayım ben görürüm. Uy bile ha. Burada ben bilmiyorum neyine meleği çünkü yoka çıktı şey, işare yoka çıktı. Demeli bizi gözlemelisiniz. Ay oy polisten kaçmalar. Ama sen polisten kaçasasın değil mi? Kaçırıq da onsuz da gizlenmiş işe. Annen de öyle mi Şahin annem? Maşımı tutmadı. Burada sen özün əsas ölmem, ben bunu özüm de çatdırsam uduruq. Okey? Sen uzaqdasın prosto hoca. Yox, elə deyil. Nə oldu, Loose Cops da? Vso. Mən qayrıq bir götürəm, uduzuruq onda hoca. Vso. Sizə nə yazır? Eyda, burada bir... Ey, dip! Mala bak. Soxum da bilet, burada bilmirəm çünki polis dalıb da düşür sonra. İndi niyə öldün, Murat? $0 niyə? Oğraya bildiyi ki. Görəm, nə olar checkpoint olsun, nə olar. Yox, checkpoint yoxdur burada, bir dəfəli missiyadır. Hazırlansın. Checkpoint özdür. Abi, indi ciddi oynayım, vso. Okey. Abi, bir də brat, cını vur, C düyməsini. Vurdum. Gözdəhanı, hop. Yox, indi oyun açılsın, onu da vurarsan. Maskanı taxsın. İşte vurdum. İndi. Taxmadım. Onu da öpün atın ya böyle lan. Yok takıp, şimdi buradan takmış. Min. Takmadım, min. Şimdi bırakma.
Min. Bence zındır oğlum ki ağırlısın sen. Min. Gözde de min o. Şara koy. Tak tak gözde ne karacık indi yadından çıktı. Gelirdik de. Ay. Yine ben de sürmezsem yakıştı. Kimse kamçuda hotnaz atsın da. Ara sürürsen. Bu tarafta değil o. Allah demedim işare koy. Sen niye de uzun uzadı? Ay bula senin. Gir o. Ama gücün deyim bundan da çatın misi keçmişik. Tabi ki. O misiya deyil cehennemin dibiydi keçtiğimiz. Şey demirsən ki, ancaq başdan vurmaq lazım olan. İndi ancaq başdan vururam da onsuz da. Alışkanlık qalıb oradan ha. Ona görə də tez keçirir buranı. Kim mənim arxamdan vuran? Avtomatları var. Olmadı bəylər, olmadı. No problem, no problem, da ölməyin amma. Mənə qoyub getdin, eləmi? Yox, çöldəyəm. Mən də onu deyirəm, da çöldəsən. Men. Ala stolpa ilişdi xiyar. Sür. Sür. Xiyar stolpan qucaqlayır dalbayob. Sür. Sür ya ora girmə, ora girmə, ora girmə babaş. Ora girmə, ora girsin, girib çıxma. Yazı girdi. Şayın W sür. Babaşın sürdüyünə bax. Sən sürdüyün maşına. Şayın. Məndə elə bildimsən. Keçir faraları. Sağa. Şuraf şu. Sürebilsem. Dur burada. Allah neonu ne tərk etsirəm bla. Bizə ehtiyatlı ol. Yolda bizi öldürmək istəyənlər çox olacaq. Yəni. Bəlkə düşümsən sürsən? Yox, sür elə. Gəldik şəhər kənarı evimizə. Sarın içinə gir. Biz ora gəlməliyik görəsən. Hə. Hara gedim mən? Sən prosa sür elə. Ala öldüm ala. Oy da nə səliqəli. Orada ölsəydin çox zor olardı ya. Nə səliqəli öldüm ha. Am kimi? Sağa. Sağa. Ha sağa. Ha indi nə oldu? Sola. Biraz tezdir. Abi polis ölçək burada. Hala. Soğan olsun, nəqd olsun. Amak. Kağızı sen tuttun elde ha. Daha bilmirəm. Spektrit ne daha? İzleyirsiniz de, izleyirik sizin eğlencenizi. Ata ağa, bayevik kino deyilə bil. Amak, işare koydum yine bu tarafa. Tez. Allah, Hint kinolarına bir şey falan değil. Arka fona mahını koy. Dimbidi bidim. Bravay. Ha, gülürsüz ey. Udutsak oynamıram bir daha. Ay, öldü. Təzə demişdim, bax təzəcə dedim. Sayılmır, tez dedin. Şahin de yani branjet alsın özünə. Alan mı? Şahin de silahı var, ne branjeti var? İşte. Ne? Ala maşına vuramıyorsan, sen git götür kağızını. Sen tək də eləyə bilirsən də. Mən orada bir rolum olmuyor. Evet, düştüm. Abi ölmür. Mən bir siz nə arayım? Gedim Şahini götürüm. Şahin maşında otursun. Mən Şahinin rolunu oynayım. Şahin gəl mənim damımız, okey? Şahin, gizdən bir yerdə gəlirəm mən. Ay, ucu keçirək, işinizdə olun siz. Babaş öldü orada. İndi çox mırtılar da, indi biz burada həll eləyik, babaş ucuzur da. Valla, elə bir şey olacaq. Öldün ikinci dəfə? Babaş mənsiz orada öldü, gördünüz uşaqlar. Gel. Sen streğini de seyptem noob, streğini de seyptem oynayabilmir. Streğini de seyptem noob, streğini de seyptem oynayabilmir. Aha. Get de. Maşın sürebilmir streğini de seyptem ama oynayabilir rahat. Maşın hiçbirimiz süremir ihtiyacın değil. Aha, tepeniz aklı, ben sürem. Dedim ben özümü stolp yatırdım, inanırsın. Sənatör adam sənə, sən kimi özünə yalayan adam görməmişəm. Özümə yalayacam da, kime yalamalıyam, başa düşmədim. Abi bunu... Kim? Hansı s***?
No. Gözlüğümün yarım tercihi ve askı tercihi. Babaş tək həll eləyəcək. Babaş hər şey tək başına həll eləyəcək. Yaxşı. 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 Valla her yere qaz atıram. Babaş. Aya, nə qaz? Mən nik döydüm, Murat, mən eləmədim. Ay, bağladılar. Ay, ay, ay. Öz ikisi de eyni anda. Ama bize terbrot gibi sıktılar ey bizi. Daldan qabaqdan şey elədilər. Geçti. Ha, ikisi eyni anda öyəndə şey getmir, zan getmir. Ha da. Gözü gəlmir ama, gözü gəlmir ama. Amık maşını sür gör. Allah arada adam öldürdüler. Maşını tapa. Görüm maşını tapa bir de. Maşın haradadır ki? Abi, abi ne teröristlerdi ki burada? Aha maşını tap gel. Kumbaran var gözü kumbaran. Abi teröristlerin içine düşmüş ha. Ölme ölme. Kumbaran var. Abi evin içine düştü. Söv söv gel gel gel. Abi la kız yandı. Allah olan kız oldu. Bled yok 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 yok. Ay bled. Amak danış danış. Danışa bilsen mi? Ne zeksin? Sen de ay, bu tab- almışam da almışam. Orada inventory var inventory'de. Inventory'de aldım. Babaş kaç! Aha! Polis de düşüp dalımızda. De s*** bu oynat abi. Ne oldu? Ne oldu? Ben de öldürdüm özümü. Ne oldu ta? Mənim oyuncumun yorğun sifatına bax. Babaş gözə, babat ilə soxuş planı deyim sənə babaş. Kağıza götürsən ikimiz də bir qumbaraya ölürük. Respawn oluruq, xal bir dənə gedir, can bir dənə gedir. Çöldə, hə, çöldə. Hə. Eşək. Ha, eşitsiz mənə. Ha. Peş nə səbiyyəm, prosto səbiyyəm. Vsyo. Davay, bu dəfə edirik. Bu dəfə edirik. Bu dəfə bəli, sonuncudur. Bu dəfə vsyo, bura. Yox, gözləyə ciddiliyi göstərməliyəm. Bu dəfə biz bunu bacaracaq. Dedi və getdi, müasir Azərbaycan gəncə. Müasir Azərbaycan. Vsyo, Max, sən ləqəbin oldu. Müasir Azərbaycan gəncə. Max, özə sənin çox gözəl təsvir edir. Götürdüm. Partladırsan. Partladırıq gözdə. Gözdə gəl bura. Qucaqlaş Murat. Murat öldü. Yox, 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 tapdıq, tapdıq. Ay ölmədin? Yox. Son anda. Nə tər? Amma gözdə indi əsas stop, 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 stop. Nə? Baba s*** əzəli və sən. Əfsanə. Allah ikimiz də qumbara tutmalı idik. İkimiz də uçmaydıq. Mənim canım getdi, çıxış qaldı. Niyə elədik? Ay Allah, Allah, Allah plan idi. Ölürdük çöldə dirilirik, birbaşa missiyanı keçirik. Ay belə. Biri məni saxlasın ki, dayanamıram. Su burnundan gəldi oğlar. Fiyas qoydu sən. Ay bilə. 2020-ci il bilə şəkillərdə. Öldüm prosta. Canım qıl idi. Bax, kim eləyə bilərsiniz? Mənə yol göstərin də bir dənə. Cənnətə yolu. Dedi özünü öldürdü. Sən gedirsən, Mark, indiki vəziyyətdə, indiki karmandan burad sən getdin cənnətə. Səni cəhənnəmə də buraxmazlar, burad. Babat, babat. Babat nədir, babaş? Babat. Babat, babaş. Gözə gözə. Ay bled! Yıxıldım öldüm, öldüm öldüm. Mark, dis yoxsun, çıxı. Mən də öldüm, özdə çox pis. Bir gülləyə ş... Bir gülləyə... Sən getmisən hə, ay bir öldürdülər. Aa, nə qəşə ya, Mark, bir də şey səsindən danış. Pro gamer. Siz pro gamersiz. Pro MLG gamer 2020. Gəl millət, biləcəyin. Şahin, münasibətini bildir vəziyyətə, bizlə ilk dəfə də oynayırsan.
Daha aşağıya geldi çizgi hanı görmürem ahon. It was at this moment he knew he fucked up. Sen senin Şahin'in sesi gösterir Discord'a fikir verirsiniz ama gelmir sesi. Sesini deme peki belki asaltı demek demek istedin. Ha? Öldüm ben. İkinci defa ölme. Yok Murat ölmüyorsan. Ölmüyorsan. Ne bileyim bağlantı kopuklu oldu. Esasen de ölmemekti. Tamam. Gözde ben yeri işare edirəm sen gel oraya. Yaxşı. İşare görsəm bir deyəsən çünkü polislər dağımızda düşüb. Bizə pis mahnı var ya. This moment in the way fucked up. Sen. Biz düş bomba. Görün görsən, gör. Amuk ürəksən. Allah, sən canımın əvəziyyət idi çıxdı. Ya elə. Allah indi təsəzən burdakı bandalar. A, polis! Vurdu məni. Amık sizin sıranızdır tabi biz her şey kurtarmışıq. Deyir siz kurtoysuz olar. Deyir siz halaldır sizə siz yaxşı olanlarsınız. Amma onlar loq. Pəs deyil ama nə danışırsın? Noah gold. Noah gold kimi. Oh! Mac platina blət. Mac platina. Mən gold kimi. Oh, oh, oh. 14.700. İlk pulun idi Şahin. Bir anda jopam yok. Haa. İlk pulumdur. Bərəkətli olsun. Get bakmadan silah al. Get güllü al.